Hörmətli kitab həvəskarları, qələmə və yazara dəyər verən əzizlərimiz. Sizi imza günümə dəvət etmək istəyirəm. Son aylar çapdan çıxmış 4 kitabımla sizi yaxından tanış etmək istəyirəm. Bunlar 2 şeir məcmuəm, Ləzgi və Azərbaycan dillərində çap etdirdiyim Hisirin Kimil və Hardasan əvvəlki mən kitablarım, o cümlədən 2 romanım Yol ayrıcında və Soyuq Günəşdir. Etiraf edim ki, həyatda mənim ən böyük dostlarım, ən vəfalı oxucularımdır. Bizi mənəvi aləmlərimizin yaxınlığı birləşdirir. Ona görə də sizi həmin tədbirdə görməkdən çox məmnun olacağam.